Yadigar. Bir ucuna işlənməni, çizməni. Salam bir Əmər hörmətli izləyicilər. Bu gün sizlər üçün Binə qəsəbəsində dəmir yolunu keçdim sola dönürsən. Üzü zavod yolunda. Lənkəran kafesindən sağa dönürsən, asfalt, köməkçi asfalt yoluna yaxın, 160 A nömrəli marşrut xəttinə yaxın bir məsafədə. Belə bir gözəl 4 otaqlı, tam əşyalı. Evimizdən televizor, xaladenik, bir də paltar yuyan çıxacaq. Qalan gördüyünüz bütün əşyalar qalacaq. Demək olar ki, bütün əşyalar da yeni alınıb. Yəni ev alında da əşyalar da bir yerdə alınıb, təzə də əşyalar. Divan qalacaq hörmətli izləyicilər, stol, stul dəsti qalacaq. Kombisinə qədər işlək vəziyyətdədir. Geniş bir qonaq otağıdır, artıq 7-nin 3,5-a. Belə bir geniş, gözəl qonaq otağıdır. Sənəd də kupçadır, hörmətli izləyicilər. Paket kupçadır. Al birbaşa qeydiyyata düş. Burada evimizin bir geniş yataq otağıdır. Burada da gördüyünüz bütün yataq dəsti qalacaq. Burada ikinci bir yataq otağı. Evimiz tam təmirlidir. Yer hissəsi laminatdır, hörmətli izləyicilər. İstilik kombidir, yəni işlək vəziyyətdədir. Burada da üçüncü bir yataq otağıdır. Burada da evimizin gözəl bir mətbəx hissəsidir. Burada da gördüyünüz mətbəx mebeli, yəni membrandan yığılıb. Mətbəx mebeli də qalacaq, stol qalacaq. Suyu Azərsudur, qazı, işığı. Sənəd yenə də dediyim kimi paket kupçadır. Al birbaşa qeydiyyata düş. Bu da evimizin koridor hissəsidir. Gizli işıqlarla yığılıb tavan hissəsi, alçıpandır. Burada da evimizin sanuzel sanitar qovşağıdır, tam təmirlidir, işlək vəziyyətdədir. Qiymət 120 min manata deyilir, hörmətli izləyicilər. Real alıcı olsa endirim olunacaq, əşyalı qiymətdir. İndi isə sizə evimizi çöldən göstərəcəm. Bu da evimizin çöl görünüşüdür, hörmətli izləyicilər. Gördüyünüz kimi qabaq hissəsindən də beton atılıb, fundamentinə də beton kəmər verilib. Paket damdır, kombinin yeridir. Burada ehtiyat su çənidir, baseniyasıdır. Gördüyünüz kimi suyu da azır. Həyətin tam iti döşənib. Çöl qapısı pultla idarə olunma jalüz qapıdır. Birbaşa küçəyə açılır. Giriş çıxışı rahatdır. Tam təmirli, tam əşyalı. Təcili satılır evimiz 120 min manat. Real alıcı olsa endirim olacaq. Kimə maraqlı olsa səhifədə əlaqə nömrələrimiz var. Onu da nəzərinizə çatdırılır ki, hörmətli izləyicilər, evimiz ipotekaya da yararlıdır. Buyurun.